Bilirsiniz, Azərbaycanın hər yerində qonağa hər şeyinə çox hörmət verirlər. Bizim aşkı yoldaşlarımız, onlar xoş gəliblər, başdan gəliblər bura. Bugün bir kişi görünə gözəl ürəkli bir insandır ki, Hacı Səhqulu kişi. İki dənə Bakı aşırı qismət olub bunun toyuna gəlmək. Biz daha aşıq Bakı, İran fərqi yoxdur, vəli. Bu kişinin dəyəfi torpağa sağ olasın, təbrik deyirəm toyumuzu. Aşıq əsən də ki, bizim demək olar Azərbaycanın yaxçı aşıqlarının biri də aşıq olur. Öz sağlığınıza, bəndin sağlığına verin bana. Canlar bəsanı, qara torpaq tutdu getdi neçə şahı sultanı. Adəm oğlu gəl insan ol, yaradanı tək tanı, nəsihəti qanağını ver. Qanmayana biraz burdan can verir. Sağ ol. Bir tutmuşam, inanmışam ustaların pirinə. Əşi yalan yerə danışmaram, ey özgələrin yerinə. Aşıq əşbər fikirləşib özünü salma dərinə. Qıblasını bilməyənə əsli müsəlman demə. Burada bizim böyük sənətkar aşıqlarımız oturublar, Həsən Ağay, Azgürüz qardaşım. Nökərim. O Fridun Kəlbəcəridir, ha. Fridun Kəlbəcəridir, sağ olasınız. Mən də, nə edirəm, bax, sizin başda dönüm, mən deyil oxumaq zatı yoxdur, emin olur ki, üçdən oxumaq var. Valla üçdən oxumağım var, mən də oxuyamışım. Bunların yanında mən aşıq, deyirəm ki. Amma yanıq kərəm oxuyuram, emin olun yanıq kərəm, sizin yazıqların sağ olun. Sağ olun. Gedasın.
özündən Əzrail canımı ala yaxşıdır. Ay, sağ ol, sağ ol. Dedim, qoyma günən Məhəmməd adam, əlin qoya başıba, qoy günən o mərdəliyinə güllə dəysə yaxşıdır. Sağ ol. Əziz dostlar, burada aşıq yoldaşlarımız özü bilirlər, valla bu nə xəstə basımın dəyir, nə heç kəsin şeyri dəyir, bilmirəm, şeyri ondan tapıya. Elə sözlər də yazıq Emin oğlunda, havada xas ondan xatirə. Canın sağ olsun inşallah. Qarbaşı! Özgənin pil olman yaxşıdır, öz yavan aşın. Can, can, can. Yırtıla şüları üç qala başı, borc eləyib, böyük yeməkdən yaxşıdır, əhmək qadan alım. Ay, sağ ol, İbrahim. Onu da o yanan yerindən, yan kərəmi yap, o yanan yan yerindən, ne qadan alım. Ay, sağ ol, İbrahim. Vay dədə, başıma gələr, bir neçə bəlaya Thank you.
başı vay qadal. Eylan Allah, eylan ey, bir maya geçti. Say gör işin harasını başına dönün, bu da mənim. Cefa sevdim ey Allah dost tahtım. O da gördü pulum kelem yoktu. Ötürdü ömrüm günüm zaya geçti. Almalısın ben alın. Almalısın ben alın. Bu icaze ver açar bu İsmail. Beşin alın. Beşin alın. Beşin alın.